30 may qonşu günü münasibəti ilə Oba Marketlər şəbəkəsi yaxın qonşu konsepsiyasına sadiq qalaraq müştərilərini özəl endirim kampaniyası ilə sevindirir. Yurdun dörd bir yanında fəaliyyət göstərən Oba Marketlər şəbəkəsi 30 may qonşu günü münasibəti ilə bütün müştərilərini təbrik edir. Qonşuluq təkcə eyni məhəllədə, eyni həyətdə, eyni küçədə yaşamaq demək deyil. Eyni qəlbi bölüşmək deməkdir. Eyni sevincin sevincinə şərik olmaq deməkdir. Sevgi və hüzur içində yaşamaq deməkdir. Və Oba Marketlər şəbəkəsi olaraq dediyim dəyərləri əldə rəhbər tutaraq hər gün sizə yaxın olmağa, bütün ehtiyaclarınızı keyfiyyətli məhsullarla ödəməyə və endirimli kampaniyalarımızdan istifadə edib büdcənizə qənaət etmək üçün çalışırıq. Və bir də yaxşı deyiblər, elə ən yaxşı yaxın qonşudur. Bu özəl gün münasibəti ilə 24 may 1 iyun tarixlərində Oba mobil tətbiqini skan etməklə 1 kiloqramlıq Aləmşah basmati düyünü 3 manat 49 qəpiyə, 1 litrlik Zatiya günəbaxan yağını 3 manat 49 qəpiyə, Snickers şokoladın kiloqramını 18 manat 99 qəpiyə, Nuts şokoladın kiloqramını 15 manat 99 qəpiyə, 700 millilitrlik Garnier şampun çeşidlərini 6 manat 99 qəpiyə, 3 kiloqramlıq Ariel yucu toz çeşidlərini isə cəmi 12 manat 99 qəpiyə əldə edə bilərsiniz. Qonşu, keyfiyyətin və qənaətin ünvanı Obaya səni də gözləyirik.